your hands up and fill the next cup. Let's get this started again, again, again. Wake up, rub the eyes. Another new day and it's no surprise. I lost my phone, my keys, my car. I left my wallet at the bar. Zirve Fitness Mərkəzi 3 yaşını qeyd edib. Bu münasibətlə fitness mərkəzində DJ show düzənlənib və idmançılar doyunca xoş vaxt keçirirlər. Tədbirə təşrif buyuran qonaqlar AFTV vasitəsilə Zirvə Fitness Mərkəzinin 3 yaşını təbrik edib, bol uğurlar arzu ediblər. Zirvə Fitness müəssisələri təbrik edirəm. 3 yaşlarım mübarək olsun. 3 yaşım mübarək, xeyirli olsun. Zirvə Fitness Mərkəzi 3 yaşım mübarək. Zirvə Fitness Mərkəzi 3 yaşım mübarək olsun. Təbrik edirəm. Zirvə Fitness Mərkəzinin adından Ağ Parkın rəhbər heyətinə öz təşəkkürümüzü bildiririk, onları təbrik edirik. Həmçinin sizə də təşəkkürümüzü bildiririk, gəlib. Zirvə Fitness Mərkəzi bugün 3 yaşını qeyd edir və bu münasibətlə gözəl bir show proqram təşkil olunub. Nə deyirik? Həmişə belə uğurlarınız bol olsun. Tədbirin gedişatında 3 yaş münasibəti ilə tort da kəsilib.